dessa rasteti başka anlayı. Ben çoktan istiyordum ki, beni çokta mektebinin Musat'ın söylediği hakkında ziyalılarımız ile bir görüş teşkil ediye, bunlar ile bir fikir alış baş verişir diye. Bugün mezhemin günü. Bugün kendimize Azerbaycan'ın ilişkisi olan Uzbak yoluna konak gelmiş ağalar benzeri onun şahsında onun bütün yakınlarını buraya kalmıştır yeni bir dönüşümün olmasıdır. Arzu etmedim ben için ziyarlarımızdan da. Bugün biz toplaştık bu raşiyeyi bir kim ifade safara yani bir yeniliği olsun zamanımızın ruhunda, düşüncesinde. Bu manada buraya teşrif buyuran bütün dostlarımızı ücretten teşkil edelim. Ve kendimiz adından havalar nedeni minnettarlığımızı bildirim. Çözümüzü yere salmadı ve bugün bizimle görecek. Ona göre de böyle kabul edeyim. Bugünden itibaren siz de bu kendini bir fəhli vətəndaşı vəhli yüzlüklü kimi kabul edeyim. Ben Nuriye Hanım'a çok sağ ol deyirəm ki, bizim Adil Məllim eğer belə deyək ki, Prezident Aparatı yanında bir komissiyasının üzvü kimi, eləcə də elimizin aparıcı bir qüvvəsi kimi fəaliyyət göstərsə, bugün milli mənəvi dəyərlərimizin gələcəyə daşıyıcısı olan, əsas amil olan müşikimizi xaricdə və eləcə də digər ölkələrin hər birində məharətlə halk müşikimizi təmsil edən Nuriyyə xanımın minnətdarlığını bildirirəm ki, hər dəfə görəmdə biz də fəxr keçiririk. Bizim Nuriyyəmiz gurur hissi ilə dolur ki, bizim kəndin köynəyindən bax verəcə insanlar çıxdı. Və sonra sizinlə danışanda ki, biz görüş keçirmək istəyirik bir yerdə olaq, xəyal məni çoxalabı ki, lahir, insanın ruhu bir-birinə yaxın olanda, o rəhmətli Bəxtərov Hazarının bir sözü var, harada da olsa tapar bir-biri zövqü xasiyyəti eyni adamlar. Və taliyyə qismətə bax, bu ordubat ruh yeridir, burada böyük dahilər yetişirdi, böyük insanlar yetişir, insanları çox qəribədir, yəni böyük mənədə, yaxşı mənədə qəribədir. Və düşünəndə ki, bir anlığa Ucar rayonun isti bir kəndində, Boyar kəndində dünyaya göz atmış ağalarla, bax ordubanın bu cənnət məkanında dönüşsə göz atmış, həmin bu məktəbdəki divat 5 il deyil, bir yerdə burada oxumuşam. Gəlib burada görüşəcəyik. Mən buna açıqsa təsadüf baxmadım, mən buna zərurət baxdım. Təsadüf heç bir şey olmadı. Və mən də sevinirəm ki, Zahm mənim, bilə mi? Gəl, aydı Zahm mənim, gəl. Yaxşı, yaxşı anda gəl. Gəlin, sağ ol, buyurun. Və söhbətimin davamı kimi, yenə deyirəm, heç bir şey təsadüf deyil, Əmr Aslan müəllim, bu zərurət deyil. Siz də mənə zəng eləyəndə böyük sevgi gördüm, böyük məhəbbət gördüm. Asıl deyim, hətta ürəyim qubarlandı, qürur duydum ki, burada insanlar nə qədər saxdı, nə qədər sənətə qiymət verəndi, sənəti seçməyi bacaran insanlardır, yoxsunlar. Mən bu son sözümü hələlik bizim dəyərli şairimiz, o taylı, bu taylı Azərbaycanımızın böyük şairi və Məmməd Araz rəhmətli ona əmi deyə müraciət edir, Söhrət əmi, Söhrət Tahirin sözləri ilə yekunlaşdırmaq istəyirəm. Gətirdiyin hədiyyədən nə qəsdin? Bircə sağ ol demişənsə, bu bəsdir. Bundan sonra nə versən də əvəzdir, mən sağ olun qurbanıyam, sağ olmuş. Sağ olmayıb kim sağ ola, sağ olmuş. Babam pula can deyənə qul dedi. Qul nədir ki, iki yüzlü pul dedi. Mal dövlətə talan dedi, çul dedi. Sağ ol idi hər səfərdən sol qatı. Sağ ol idi başdan əvəz, ol qatı. Saqqalının süt işığı qulağda, əllərinin bərəkəti qulağda, alın təri dəm-dəm olub torpaqda, sağ ol baba, əlin qolun var olsun, Allah sənə hər bir yerdə yar olsun, mən dadmışam xalqın sağ ol balından, sağ ol hər bir yerdə qolundan, neçə illi yaynur yaxanım, neçə illik səfərimdən yolundan, evə bir cür qəşək sağ ol gətirdim, hər şey vardır, mən sağ olu götürdüm.
Atam düştü dağa, daşa, meşeye. Koymadı ki mühtaz olan bir şeye. Bir yol sağ ol dememişem kişiye. Ne ola ki mən gedənə sağ ola, gedib dönem qabanında sağ ola. Mənim xalqım sağollurda birinci, sağollurda saadətdir bir inci. Sizsiz onun sağ olmuşu sevinci. Mən sizden de bir sağ ol da alaram. Kismet onlar inşallah. Sağ ol baba onlara. Sağ ol. Sağ ol. Çok sağ ol. Allah razı olsun. Kaldı deyəndə o şey yadıma düşdü. Siz çıxışlarının birində dediniz ki dədən əsgər deyir ki can deyən bir başqa yanan can başqa damarlar oxşardı axan qan başqa can deməklə candan can əksik olmaz məhəbbət artırar mehriban eylər çor deməyin nəfilədir dünyada. Bunlar gönülləri pərişan edilər. Orada ağzında bir şey dedi ki, ant verirəm sizlərə ki, bu əsirlikdə olan ruh yerlərinə bir olun, bir olun, bir olun, bir yerdə olun. Mənim gözəl vətənim, ruhum, canım, vətənim, deyim nəsən, xəzinə. Baxıb nurlu üzünə, aranına, dağına, gözəl Qarabağına baxıb ad qoyublar. Can deyirlər, Azərbaycan deyirlər, Azərbaycan deyirlər. Göydə bir ulduz yox ki, çağırıb can desinlər. Dünyada bir ölkə yox, çağırıb can desinlər. Ölkə nədir, bölgə yox. Sonra dediniz ki, əmin candan başqa. Ölkə nədir, bölgə yox, çağırıb can desinlər. Biz də can-can deyirik, Azərbaycan deyirik. Azərbay deyilincə düşmənlər də can deyil. Dönüş çıxıb gözündən düşənlər də can deyil. Burada dediniz, ağ dərə bizdə qaldı. İki Təbrizdə qaldı. Oğlanı dərd apardı, dərmanı qızda qaldı. Çox sağ olun, nağalar məzlum. Yəni, sizin o şeirləriniz indi bizim tör məclislərində belə əzbərdən deyildi. Hamı sizi yad edir, hamı sizi düşünüb və xüsusən televiziya verilişlərində gedəndə o həmişə biz sizi özümüzdə ən yaxın hesab edirsiniz. Sizə boş gəlmək üçün demək istəyirəm. Yəni, bu şairlər adətən Allahın seçilmişləridir. Mən Allahım bunlar bir üç yerə bölürəm mən bunları. Bir hissələri insanlardan yazırlar. Bu qalıcı olur, keçici olur. Bir hissəsi Məmməd Araz kimin böyük sənətkar təbiətdən yazır. Təbiətdən yazdığına görə o qalıcıdır. Bir hissəsi isə ruhsal insanlardır, ruhdan yazır, tanrıdan yazır, bu da qalıcıdır. Yəni ki, belə deyək də, dünən baxıram mən Vaqif Bayraqlıya baxıram, deyək ki, mən Azərbaycanın ən zəhər şairiyəm, amma dünyanın ən güclü şairi. Deməli, Azərbaycan ən zəhər şairi dünyanın ən güclü şairlərindən biri ola bilər. Buna görə də, çox sağ ol deyirəm ağalar mənim söhbətin axarında yəqin yenə siz qatıb qatacaqsınız. Şehitlərinizdən əlavə edirəm. Yox yaşı. Bu çayın 3 milyon yaşı tamamdır. Yol qardaşım, alim qardaşım, sıyır inadını mənə inandır. Mən inandır ki, 5 milyon ildir canlıya cansıza anadır bu dağ. Yağış əyilməyə bulut çəndidir, yağışdan bulut çən yaradır bu dağ. Mən inandır ki, 5 milyon ildir, dağlar babalara vüqar verildi, çaylar Beethoven'ə, Üzeyir bəyə simfoniya verildi, qatar verildi. Mən inandır ki, 5 milyon ildir, dağlar əyilmədən top durur belə, mən inandır ki, 3 milyon ildir, çaylar nəğməsini oxuyur belə. O çay kənarında, o dar yanında bir qoca yaşayır, 100 yaşı tamam. Onun ürəyində, onun qəlbində nə təltifə olur, nə paya tamam. O heç nə istəməz. Həç süfrə üstə palçıq taxmasının qapısını aç. Altını qalıyar qara çaydanın, yanar sapılcada yarı nə qədər. Ey, uzanar söhbəti, ağaran danın ulduzu başına yarana qədər. Gözaltı bir onun əllərinə bax. Palıqdan yorulmuş şanıya bənzər, axşam zorabından olduğu torpaq, yığılsa bir ilə təpə düzələr. Gözaltı,
gözün tutumun ellerine bak. Alttan yoğulmuş anıya benzer. Akşam balarından olduğunu koyma. Yığılsa biriler, efendim. Süz onu alnından çenesine cen. Kırış aklarını seyrele bir bir. Sanki bu nizabı pozmağa herden ömür tersine bir fırmık çekip. Akşam çoban olur, gündüz bitimci. Növbe değişipti çomağla deryat. Harda birinciydi, harda ikinci. Fergine varmamış, fergine varmaz. Bir onu bilip ki çölde bir evdi. Torpa uşak kimi ele bakandı. Özünü ata da, ite de sevdi. El güneş, kalan şey güne bakandı. Bu eller benim ilk elbam oldu. Çölleri ben de ben, bere bere okuttu bana. Çayları ben de ben, bere bere okuttu bana. Çiğni o çeleli, odun çeleli, uçurumu yakışık okuttu bana. Gün tezece boylanırdı dağ başından. Allah o konmuştu fikri gəmi yaddaşından. Yüz yol, min yol okuduğu kitabından teze fəsir okuyurdu. Yonca layı katlanırdı hırçın hırçın. Yaşıl halı kısalırdı hırçın hırçın. Sakit deniz kucağında elbol atan üzgüçüye benziyirdi o bu zaman. Mest etmişti diyen onu botun etri. Kerem'sinin burnundaydı dikkatli. Salam abi dönüp baktı. Sədrinden bir nefer. Salam dedi abala. Hoş gelirdi gazetçi bey. Ne dedi ki gazetçilik? Ay oğlum, şimdi benim yanıma bir adam geldi, demek gazetçidir. Eyleş bala, yol gelmişsin, nefes der, serin ayran, yakşı ürey serin nefes. Koy sağda deyim oğul, bu dağlara hayhar aydan uzak olup minillerle. Hele bizim babalar da çok yaşlı. Ezrail'le gizlen paşla oynamışım. Yaz gelenle çay kudurup sınıp körpü gelenmeyim. Kışta yolup gar bağlayıp Ezrail'in köprü sınıp iyi gelenmeyim. Kalıp bir yay, bir de faiz. Onda da ki elde yaba, ora, deryaz yakınlaşabilmeyim bir korkusundan. Bak, böylece Ezrail'in pususundan yayılmış. Bir de bala, o da iş güzel abili, Ezrail'i değil. İşleyenle işi olmaz o kadar. Onun aya şeş beş oynadığı lehdilerdi. Gördüm öfbir duruşum bitetti biraz. Başa düştüm söylemekten yazı çıkmaz. Otur bala, zarafattı bunlar bile. Yakşılaşıp maşallah yollar bile. Ezrail de indi maşınını sürüp gelir. Vah daha köçümüzü üzeri diye. İndi sen de sual vereceksen iyi. İndi sual vereceksen ki niye uzun yaşamsın ha? İnan ki ben ölmeye vaktat başım. Ben barbanım çekilip bir köncede de mest olurum özüm için ince ince. Ben belice yetişmiş ot görende yine bir şey ercem zaman görürüm. Ay yetişmişin ovu gereği verdesinde alına. Onun toy çalına, bunun otu çalına. Çetçi yere öleneceğim bu torpağa başa. Bu torpağdan ayrılığı bilinmiyor. Torpağ attı, binenindir. Bir kişiden söz yolu, bunu diğer değil. Ellerinde eller var, kerenti, bel, yaba, ora. Bala bunlar kalemdiler, ayak geller kalemler, müellimdi. Onlar bizim bu torpağın al dilini, ver dilini, aydın çetiz, temiz lal dilini öğrendi. Çok dilindi gazetçiler, çok maşallah. Gazet kitap okumanla dar aşallah. İlde bir yol ot biçmeye gelin oğul. İlde bir yol güneş yığın, canınıza hava yığın. Valla gün düşerle yuksundan kalkanları. Hele güne bakmaya da korkanları. Ömrü boyu ömrünü bort görmüş, ömrü boyu bıçağın bort görmüş. Sen bak salsan balta olar elesi. Arvadına yalta olar elesi. Bir karın için yalan olar elesi. Bugün ne okudun dersinden valla. Çöp sayma ata. Onda bu külüy, bu da ki balta. İçirme kolu. Boğazda döşteki yemşan kolu. Sonra da 10 tane düğünsüz çubuğun bala. 5 cümle samlı 3 aradan çık. Bugün ne okudun dersinden valla. A herfi ata. Ay atanın atası ata bak. Ata atın bala. Haftanı aparat arka. Niye atma ata? Atma atar doğru. Bugün ne okudun dersinden valla. Bu herfi ata. Onda balamın barbağı baldı. Bunlar da baş başlı baldırgan baldı. Dijür desteler. Bugün ne okudun dersinden bala. Dı herfi ata. Demek deryazı döy deyirler dede. Valla benim çöl aldı bana bala. Mazgal dilinde o keçtim demeli korağı yağla. Çı keçtim demeli cütü bulağla. Ne yaşı elif bağdan başlanır, atadan başlanır, anadan başlanır. Bilmiyorum bu cavanlar divanen. Gül çiçeği biçmeyi dar bilirler. Ömrü boyu çözlele sen kurtarmayan bu bağırsar dereleri dar bilirler. Yürürler o şehre. Onun bunun kölgesinde yaşayırlar. Bazıları ne bileyim ne taşıyırlar. Uşakları gelir kende, 10 ildedir. İbn-i kurdu seçebilir. Arhop
kapanıp geçebilmir. Boz koduğa ceyran da sen inan Allah. Çamurluğa bular söyle. Yün Allah. İlde bir yol ort biçmeye gelin oğlum. İlde bir yol küleş yığın. Canınıza hava yığın. Kola var dedem olur. Dillendir qadan alın. Qalabala yüklüsem torpağın qadan alın. Bu torpaq bilə torpaq. Dilini bilə torpaq. Torpağa kül tökməsən dönəcək külə torpaq. Bir saray bir daşla şöhrət dönər də. Bir daşsız yarımçıq qalar eləcə. Bir əlin istisi yüz əldən keçər. Bir əllə bir bahçe pöhrələnər də. Nə böyük hünərli bir qızı sevmək. O çölüm, bularım, bala, dağım, binənim gəlmə məcnun olasan gərək. Yurdumuz dünyada tanınmır. İndi siz tanıdın bu yurdu, dağı. Hər daşın qulfundan yapışsa hələ nəymiş bir kəndin şəhər olmağı. Səssən sərbətə qalıb duyanı. Ucalıq bir ata mülkündü oğul. Xırda bir kəndən də böyük dünyanı heyrətə getirmək mümkündü. Oğul, oğul, oğul. Xəyal cahdardadır, cahda aranda. Cah göyə yüksəlir, cah yerə insan. Otaqda bir saat tək oturanda yüz ilin dərdi ilə yüklənir insan. Elə bil divarlar gəlib sürər. Kulağın səslənir, qəlbin döyünür. Alışıb yanırsan sən öz üstünə. Nidalar gözündə suvarla dönür. Dünyaya gəlmədik biz əbəs yerə. İnsanıq, insan da bizə gərəkdi. Bağa tək qınına çəkilənlərə ürəyinə gərəkdi. Dilinə gərəkdi. Yol tapa bilər mi sağ ürəklərə? Mizrab asla asla elə dəyməsə. Çıxar mı gönçədən tək bir cəkələ? Bülbülün nəfəsi gülər dəyməsə. Od vurmasa qarda sudaşa bilməz. Quş da tək qanadla dağaşa bilməz. Kösöyün ikisi çöldə də yanar. Biri ocaqda da alışa bilməz. Qəlbimdə min sözü, min söhbətim var. Dişsiz deyim, mən deyim, dil yorulmasın. Yığılın, yığılın başıma dostlar. Mənim bir günümdə sizsiz olmasın, sizin bir gününüzdə işsiz olmasın.